Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yaşıl enerji zonasının yaradılması ilə əlaqədar müvafiq konsepsiya və baş planın hazırlanmasına ixtisaslaşmış beynəlxalq məsləhətçi şirkət TEPSCO cəlb edilib. Yapon şirkəti Azərbaycanda bir sıra layihələrin icrasında iştirak edib. Artıq bu konsepsiyanın da layihəsi hazırdır. Razılaşma və müzakirə mərhələsi davam edir. Eyni zamanda baş planın hazırlanması üzərində də işlər gedir. Yaşıl enerji zonası dedikdə, enerji tələbatı bərpa olunan enerji mənbələrində maksimum istifadə edilməklə təmin olunan ərazilər başa düşülür. Bu ərazilərdə eyni zamanda enerjinin istehsalından ötürülməsinə, faydalanmasına və istehlakına dək innovativ, yaşıl və enerji səmərəli texnologiyalardan istifadə olunur. Yaşıl enerji zonasının komponentləri dedikdə isə elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə, enerji səmərəliliyi, tullantıların idarə olunması, elektromobillərdən istifadə, eyni zamanda elektromobillərin enerji ilə depolanması üçün elektrik doldurma məntəqələrinin mövcudluğu, deməli günəş panelləri ilə təşkil olunmuş işıqlandırma sistemləri, paylaşıcı və ötürücü şəbəkənin yaşıl enerjini qəbul edə biləcək tərzdə layihələndirilməsini misal göstərmək olar. İşğaldan azad olunan ərazilər bərpa olunan enerji potensialı ilə kifayət qədər zəngindir. Yerli su ehtiyatının 1/4-ü, yəni təqribən 25%-i bu ərazidə formalaşır. Qarabağ və Şərqi Zəngəzurun günəş və külək enerjisi potensialı da yüksək qiymətləndirilir. Müşahidələr əsasında məlum olub ki, buradan alınacaq günəş enerjisi 4000 megavattdan, külək enerjisi isə 500 megavattdan artıq ola bilər. Hazırda 140 megavat gücündə Xudafərin və Qız Qalası deməli seslərinin tikintisi və 140 megavat gücündə kiçik su elektrik stansiyalarının bərpası üzərində işlər davam etdirilir. Artıq bildiyiniz kimi Gülə 1, Su Qovşan 1 və Su Qovşan 2 adlı kiçik su elektrik stansiyalarımız bərpa edilmişdir və istismara verilmişdir. İşğaldan azad edilmiş ərazilərimizin cənub hissəsi günəş enerjisi ilə zəngindir. Elə bu nəzərə alınmaqla Cəbrayıl rayonu ərazisində 240 megavat gücündə günəş elektrik stansiyasının tikintisi üzrə BP şirkəti ilə icra müqaviləsi imzalanmışdır. Eyni zamanda Laçın Kəlbəcər ərazisində 100 megavat gücündə külək elektrik stansiyasının tikintisi üzrə özəl şirkətlərlə, investorlarla danışıqlar davam etdirilməkdədir. Qeyd edək ki, 3 may 2021-ci il tarixində Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamdan irəli gələn işlərin həyata keçirilməsi üçün 2021-ci ilin dövlət büdcəsindən Energetika Nazirliyinə 1 milyon 391 tam 104 min Birləşmiş Ştatlar dolları ayrılıb.